Qubadlı rayon icra hakimiyyətində 2014-cü ilin 9 ayının sosial-iqtisadi yekunlarına həsr edilmiş yığıncaq keçirilib. Yığıncaqda Qubadlı rayon icra hakimiyyətinin başçısı Malik İsakov, Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin sədrliyi ilə Nazirlər Kabinetinin 2014-cü il 9 ayının sosial-iqtisadi inkişafının yekunlarına və qarşıda duran vəzifələrə həsr olunmuş yığıncağında irəli sürülmüş müddəa və göstərişlərlə əlaqədar rayon icra strukturunun idarə, müəssisə və təşkilatlarının vəzifələri barədə məruz edib. Qeyd edib ki, ilin ilk 9 ayında sosial sahələrin inkişafı yenə də diqqət mərkəzində saxlanılmış bir sıra sosial layihələr icra olunmuşdur. Hesabat dövründə ordu quruculuğu ordunun döyüş qabiliyyətinin artması istiqamətində də uğurlu nəticələrdən bəhs edən başçı bu davamlı inkişafın əsaslı ümummilli lider Heydər Əliyevin tərəfindən qoyulan düşünülmüş siyasətin sabitlik mühitinin prezident İlham Əliyev tərəfindən uğurla davam etdirilməsinin nəticəsi olduğunu bildirib. Cari ilin ötən 9 ayında rayonda məcburi köçkünlərin həyat şəraitinin yaxşılaşması, onların kommunal problemlərinin aradan qaldırılması istiqamətində işlər davam etdirilib. Hesabat dövründə rayon icra hakimiyyətinin təşkilatçılığı ilə bir sıra kütləvi tədbirlər də keçirilib. Bu sırada ümummilli lider Heydər Əliyevin anadan olmasının 91 illik yubileyinin təntənə ilə qeyd edilməsi, şəhidlərin və milli qəhrəmanların xatirəsinə həsr edilmiş anım tədbirləri, rayon işğalının 21-ci il dönümünə həsr edilmiş döyüş anımıza yazılıb adlı kütləvi meydan kompozisiyası qeyd edilə bilər. Çıxışına davam edən başçı bildirdi ki, kənd təsərrüfatı məhsullarının istehsalında turizm, mədəniyyət və idman sahələrində də irəliləyişlər olub. Qubadlı gəncləri cari ilin 9 ay ərzində bir sıra uğurlara imza atıb. Bu müddətdə 5 idmançımız dünya və Avropa çempionu adını qazanıb. Daha 47 idmançımız respublika birinciliklərinin və turnirlərin qalibi olub. Başçı sonda bildirdi ki, Prezident İlham Əliyev tərəfindən həyata keçirilən siyasəti birmənalı olaraq dəstəkləyən Qubadlı rayonun əhalisi, idarə, müəssisə, təşkilat rəhbərləri və fəallarımız bundan sonra da öz mövqelərini qoruyub saxlayacaq. Və Prezident İlham Əliyevin 2014-cü ilin 9 ayının yekunu ilə əlaqədar etdiyi çıxışından irəli gələn vəzifələrin həllinə çalışacaqlar. Sonra yığıncaqda Qubadlı rayon maliyyə şöbəsinin müdiri Kəmaləddin Rüstəmov, rayon gənclər və idman rəisi Natiq Abbasov, rayon icra hakimiyyəti başçısının Həmzəli kənd inzibati ərazi dairəsi üzrə nümayəndəsi Qadir Mikayilov çıxış ediblər. Yığıncaqda digər çıxış edənlər də icra hakimiyyəti tərəfindən sakinlərə göstərilən diqqət və qayğıya görə öz minnətdarlıqlarını bildirdilər. Sonda müvafiq qərar qəbul edilib. Gülər Quliyeva, Firuz Adıgözəlov, Dünya TV.